Kəmərlərin ilk prototipi uzaq 1885-ci ildə ABŞ-da Edward Glenher tərəfindən patentləşdirilib və kuçerlər üçün bərk edici kəmər kimi hesab edilib. Yəni, təhlükəsizlik kəməri avtomobilin praktiki tədbiqindən qabaq icad edilmişdi. Amma əsl təhlükəsizlik kəmərlərinin yaradılması 1907-ci ilə aiddir. Onların ilk dizaynı qeyri-mükəmməli idi. İki nöqtəli, təyyarədə olduğu kimi, sürücünü omba səviyyəsində tutan kəməri imiş. Əvvəlcə təhlükəsizlik kəmərləri ilə təchiz olunmuş ilk maşın 1948-ci ildə Taka Torpedo oldu. Amma üç nöqtəli kəmərin ixtiracısı Volvo Aviasiya mühəndisi Nils Bohlin isə 1959-cu ilin avqustun 13-ü yeni Volvo PV544 avtomobilinə quraşdırdı. İndiki zaman 3 nöqtəli təhlükəsizlik kəmərləri bütün avtomobillər üçün standart olub. 1972-ci ildə kəmərlərin dağıtılmasının inersiya mexanizmi ərsəyə çıxdı və bu mexanizm sərnişinlərə daha çox azadlıq və təhlükəsizlik təmin edildi. Qayışlar hər kəsə tanış olan qırmızı düymələr ilə təmin olundu və 1984-cü ilin avqustun 1-dən etibarən təhlükəsizlik kəmərini taxmayan sürücülər cərimələnirdi. Tanış məsələdir, hə? Konstruksiya cəhətindən isə bütün təhlükəsizlik kəmərləri qurşaq, diaqonal və kombinə edilmiş kəmərlərə bölünür. Kombinə edilmiş 3 nöqtəli kəmərlər isə 2 növ olur. İnersiya və qeyri-inersiya kəmərləri. İnersiya kəmərləri bütün müasir avtomobillərdə istifadə olunur və xüsusi qurğu ilə qeyri-münasib vəziyyəti çəkilir. Lakin kəskin əyləc zamanı adama nə olur? Gəlin sadə hesablamalar aparaq. Toxuşma zamanı və ya təcili tormozlama zamanı ətələt qüvvəsi o qədər güclü olur ki, sizi irəli atır. Yaxşı, indi təsəvvür edin. Hərəkətsiz maneə ilə maşın saatda 50 km sürətlə toxuşaraq, orta çəkində təxminən 80 kiloluq sürücüyə o zaman elə güc təsir edir, elə bil ki, 7 metrli hündürlükdən betonlu yerə yıxılıb deyir. İndi isə bədənimizin hansı yükləmələrə məruz qaldığını təsəvvür edin. Amma yenə də bəzi sürücülər əmin edirlər ki, təhlükəsizlik kəmərləri yan zərbə zamanı sürücünü boğa bilərlər. Ya da ki, frontal toxuşmalar zamanı qabırğaları sındıra bilər. Ya da ki, ciddi toxuşmalar zamanı onda sadəcə qabaq şüşədən uçaraq yumşaq otluğun üstünə düşüb sağ qalacaqlar. Aha, kinolarda ola bilər, lakin real dünyada mümkün deyil. Bəs siz necə düşünürsünüz? Ümumi qaydalara diqqət yetirmək lazımdır, ya da ki, bu heç kimə lazım olmayan bir məcburiyyətdir? Fikirləşin. Maşınal kanalının növbəti buraxılışında avtomobil dünyasının başqa bir detalının tarixini öyrənəcəyik. Görüşənədək.